Salam Facebook izləyiciləri. Bu gün Səməddin adlı mərkəzi kitabxananın metodistləri sizləri Məmməd Araz yaradıcılığına səyahətə dəvət edir. Görkəmli xalq şairi Məmməd Araz mənalı, keçməkeşli və şərəfli, bütövlükdə vətənə və sənətlə həsr olunmuş əsr şair vətəndaş ömrü yaşamışdır. Bəli, Məmməd Arazın tərcümə halı tarihi onun əsərlərində öz əksini tapmışdır. Kitablarının birinin müqəddiməsində deyirdi ki, əsr tərcümə hal məhz şairin öz şeirləridir. Məni şiirimdə gəz bir insan kimi. Qəlbimdə nə varsa, onu demişəm. Anadan, bacıdan gizlətdiyimi, kağızdan, qələmdən gizlətməmişəm. Xalq şairi Məmməd Arazın uşaqlığı və ilk gənclik illəri qədim Naxçıvan diyarında keçmişdir. Naxçıvan Məmməd Arazın təkcə tərcüməyi halının, həyatının deyil, sənətinin də start nöqtəsi olmuşdur. Məmməd Araz həyatının sonrakı çətin dövrlərini, sənətin eniş yoxuşlarını daim sinəsində hirs etdiyi həmin dağ havası ilə uğurla keçə bilmişdir. Sinəmdə o yerin dağ havasıdır. Qaynar bulaqları qaynar qanımda. Mənim ürəyimin bir parçasıdır. Doğma şahbuzum da, Naxçıvanım da. Məmməd Arazın yaradıcılığında daş obrazı və ya mövzu digər şairlərlə müqayisədə daha çox rəngarəng mənalar daşıyır. Çeşitli mətləbləri ifadə etməyə xidmət göstərir. Məmməd Arazın şiir dünyası sanki poeziyamızın daş zəmisidir. Təsadüfi deyildir ki, şairin kitablarından biri də daş arayı adlanır. Ədəbiyyatımızda vətən qayaları, vətən daşları şiirlər silsiləsini də Məmməd Araz yaratmışdır. Gülüm, bir də görüşünə yubansam, adımı tut, harda dağlar dumansa, gözünü sıx, hansı daşda su yansa, o daş altda Məmməd Araz yaşayır. Xalq şairi Məmməd Araz poeziyasında vətən, ata ocağı, doğma yurd, el, oba, kür, araz deməkdir. İxtisasca coğrafiya müəllimi olan Məmməd Araz ədəbiyyatda bütöv Azərbaycanın ən kamil, bitkin, dolğun poetik coğrafiyasını yaratmağa nail olmuşdur. Ədəbiyyatımızda Əhməd Cavaddan və Səməd Vurğundan sonra müqəddəs Azərbaycan vətənimiz haqqında ən samballı, yadda qalan, ilhamlı və təsirli şiirləri Məmməd Araz yaratmışdır. Ölkəmizdə Azərbaycan haqqında ən çox və ən geniş yayılmış şeirlərdən biri Azərbaycan Dünyam Mənim şeiri Məmməd Araza məxsusdur. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyəndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. 20-ci əsrin 90-cı illərində yenicə dövlət müstəqilliyini bərpa etmiş Azərbaycan da sanki körpə uşaq kimi Məmməd Arazın şeirlərində boyatmışdır. Xalq şairi Azərbaycanı düçar etdiyi bəlalardan qorumaq, xilas etmək və yaşatmaq üçün hamdan qabaq Azərbaycanın özünü var gücü ilə haraya və köməyə çağırmışdır. Xalq şairi Məmməd Arazın Ayağa Dur Azərbaycan şeiri ölkəmizin müstəqillik uğrunda mübarizə marşı kimi səslənir. Nə yatmısan, qoca volkan, səninləyəm. Ayağa dur, Azərbaycan, səninləyəm. Səndən qeyri biz hər şey bölə bildik. Səndən qeyri biz hamımız ölə bildik. Hanı sənin tufan yuxan, gürşad boğan, yurda oğul oğulların, qara çoban, dəli domrul oğulların. Çək sinənə qayaları yamaq elə, haq yolunu ayağına dolaq elə, bayrağını xəzər boyda bayraq elə, ayağa dur, Azərbaycan. Xalq şairi Məmməd Arazın kamil, müdrik, mübariz sənəti yaşayır. Və xalqımızın daha böyük üfüqlərə doğru müasir inkişafına uğurla xidmət edir.